İlham Əliyevin 60 yaşında turnikdə 15, 25, 45 dəfə dartılmasının Azərbaycanın ictimai-siyasi məzmununa heç bir aidiyyəti yoxdur. Bu, onun bir fərd kimi, ailəsi üçün, özü üçün əlamətdar hadisə ola bilər ki, hə, 60 yaşında turnikdə 15 dəfə dartına bilinir. Biz dövlət rəhbərin bu atlet seçmirik, nə bilim, qılınc oynadan seçilmir və yaxud da təyin edilmir. İlham Əliyev əlbəttə ki, ümumiyyətlə seçkidən kənar bir adamdır. Amma dünyanın heç yerində indiki dövrdə dövlət başçısı fiziki parametrlərinə, göstəricilərinə, gözəlliyinə, çirkinliyinə görə müəyyən olunmur ki, heç bir dövlət başçısından prezidentdir, nə bilim, baş nazirdir, kraldır. Tələb olunmur ki, belə atletik bədən olsun, nə bilim, kros kaçmağı bacarsın. İlham Əliyevin 60 yaşında 15 dəfə turnikdə dartılması məziyyət deyil. İlham Əliyevin qarşısında duran iş, problem odur ki, onun vətəndaşları 60 yaşına gəlib çata bilir yoxsa yox. Bax, biz tamaşaçılardan soruşaq ki, öz ətraflarında, təkcə pandemiyadan yox, pandemiyadan kənar vaxtda da neçə nəfər qohumunuzdan, əqrəbanızdan, ailə üzvlərinizdən 50, 40, 60 yaşına çatmamış ölüb. Mən kifayət qədər tanıyıram. Öz ailə üzvlərimizdən tutmuş, ortaq tanışlarımıza qədər. Bu məsələni müzakirə eləməlidir bizim cəmiyyət. Yoxsa dövlət başçısı 1000 dəfə turnikdə dartına bilər, 1000 dəfə də fırlana bilər. Bunu yenə təkrar edirəm. İctimai siyasətə heç bir aidiyyatı yoxdur. Ailə üzvləri hə, qoy baxsınlar, qızı da ondan fəxr eləsin, oğlu da fəxr eləsin. Dövlət başçısından bizim elə bir tələbatımız yoxdur, istəyimiz yoxdur. O birinci vəzifəsini yerinə icra eləməlidir ki, ölkədə birinci ədalət olsun, hüquq olsun, qanunçuluq olsun, səhiyyə olsun. Azərbaycan insanları canı ilə əlləşir, cavanından qocasına qədər. Sağlam yaşaya bilmirlər. Uzun illər Azərbaycanı siyasətdən kənarda İlham Əliyev nəyə görə saxlayırdı? Deyirdi ki, biz idman dövlətiyik. Özünə məxsus bir ifadə fikirləşmişdi ki, Azərbaycan idman dövlətidir. Və yeri gəlmişkən, o 15 dəfə yəni idmana bağlılığın nümayiş elətdirmək istəyirdisə, 30 ildir Milli Olimpiya Komitəsinin rəhbəridir. Milli Olimpiya Komitəsinin göstəriciləri yaxşı olardı, biz onu nümayiş elətdirərdik. Cənab Olimpiyatçılarımızın Prezident, vəziyyəti niyə arxanızı belə? yığın. Bütün Mən bunu o xalq qədər yaxşı Simurq quşu təcrübə kimi o edirəm, amma lələyi yandırdı. yadımdadır ki, bundan əvvəlki olimpiyada bizim üzgüçülərimiz 20 nəfərli heyətdə 20-ci yerə çıxmışdı. Zamin az da yazmışdı ki, yaxşı göstəricidir, boğulub ölə də bilərdi üzgüçümüz. 20 nəfərin arasında 20-ci yerə çıxmışdı. Milli Olimpiya Komitəsinə İlham Əliyevin rəhbərliyinə milyardlar xərclənib, hörmət tamaşaçılar. Göstəricilər nə yerdədir? Elə bir əlamətdar göstəricilər yoxdur. İlham Əliyev onun cavabdehliyini daşıyır. Ki, bax, bizə izah eləməlidir ki, niyə görə bizim tutaq ki, idmançılarımız, indi orada normativ bilmirəm nədir, dünyada neçədir normativlər. O normativlərə uyğun səviyyədə göstəricilərə malik deyil. Bilirsiniz, bütün bu məsələlər hamısı şov xarakterli, ucuz, populizmə söykənən elementlərdir. Və bundan insanların başını qatırlar və çox təəssüf ki, bəzi insanları ovlaya da bilirlər. Bilirsiniz, Malcolm X-in bir yaxşı sözü var idi, hörmət tamaşaçılar, çox təəssüf ki, olduğu kimi deyə bilməyəcəm. O insanın özgələşmə xüsusən Amerika'da o bilirsiniz ki qaradərlilərin hüququ ilə hüquqlarının bərpası istiqamətində mübarizə aparıb. Qaradərli qardaşlarının özlərinə yadlaşmasına həsr etdiyi bir fikir var. Deyir ki, gəlirəm, görürəm bir qara dostum, qardaşım. Keyfi pisdir. Deyirəm ki, niyə keyfim pisdir? Deyir, bəs bilmirsən, bosumun, ağamın, nə bilim, müdürümün, Amerikada nə deyirlərsə, zavod direktorumun, dünənləri qızı yaman xəstələnib, keyfi yox idi, mən də ondan təsirlənmişəm. Hə, olan şey. Səhər gəlirəm, görürəm ki, məsələn, bir gündən sonra, 2 gündən sonra, keyfi çox yaxşıdır qaranın. Deyirəm, nə olub qardaş, nə xəbər var, nəsə deyəsən şad xəbər. Deyir, hə, yaxşıdır. Nədir yaxşı nə olan? Deyir ki, heç ağam, nə bilim, filan tenderdə
yaxşı bir qazanc götürüb oradan. İki de dönem xəstələnmişdi. Büyünləri həkimlərin səyi nəticəsində Sağaldı. özünə gəlib. He. Malcolm X ürək ağrısı ilə deyirdi ki, bu yetim ağasının hissləri ilə yaşayır, amma öz evində balası da ölür, özü də ölür, evi də yoxdur, kirə pulunu da verə bilmir, evini də qızdıra bilmir. Amma bu özünə o qədər yadlaşıb ki, hisslərin köçürdüb ağasının hissinə. Ağası sevinəndə sevinir, kədərlənəndə kədərlənir. Mən buradan biraz cəsarət göstərib bəlkə də həddim olmadan bizi izləyən tamaşaçılarına çağırış etmək istəyirəm ki, özümüzə bu qədər yadlaşmayaq. İlham Əliyev əlində böyük səlahiyyət var, yaxşı PR şirkətlər tuta bilər, min cür belə tamaşalar göstərib bizi sevindirə də bilər öz taleyi ilə bağlı. Atasının yadına salıb göz yaş dökə bilər, biz də təsirlənərik və yaxud da idman eləyər, biz də sevinə bilərik. Onları sevinin də, kədərlənin də, amma bir dönüb o şairin sözündən özümüzə də baxaq ki, ya yaxşı, biz nə gündə yaşayırıq? Və bunun tullanıb düşməyindən, turnike dartılmağından, mahnı oxumağından, nə bilim, at çapmağından, bizə isti soyuq nə qədərdir? Bu adamın ümumiyyətlə bizə adiyyəti nə dərəcədədir? Qəlmət bəy, biz 21-ci əsrin artıq 5-də 1-in geridə qoyduğu hörmət tamaşaçılar, 5-də 1-in. Və bu görməmiş sülalə, keçən verilişdə dedim, təkcə bizim bu günümüzü yemeyib. Həm əsrlərdən bəri gələn Azərbaycanın ki, nə qədər o qurub yaratdığı mənəvi, maddi təsisatlar var idi ki, onun çoxu sovetlənmə dövrünə aid idi, kolxoz, safxoz. Ata bala hamısını onlar üçün gelədilər. Bu günümüzdə yeraltı, yerüstü nə qədər sərvətimiz var idi. Qızıl, gümüş, mineral ehtiyatlar, neft, qaz hamısını məhv ediblər. Torpaqlar, əkinə yararlı torpaqlar tamamilə bunların ixtiyarında və əksəriyyəti şoranlaşdırılıb, istismar olunub, bəziləri də özəlləşdirilib və dübarə bizim həm də gələcəyimizi məhv ediblər. Gələcəyimizi kapital olaraq, həm də mənəvi olaraq, kapital olaraq o mənada deyirəm ki, bu neftdən ki gələn gəlirlər var idi, mən bilmirəm, iqtisadçılardan öyrənə bilərsiniz. Bu 20 ildə gələn gəlirlər güya bizim 50 il, 100 illik ehtiyatımız olmalı idi. Süngə edib yeyiblər hamısını. Londona, nə bilim, obri yerlərə, İtaliyaya, Fransaya daşıyıb doldurublar. Qalanlarını da özləri kimi tüfeillərə, nə bilim, görməmişlərə, dələduzlara paylayıblar. Biz bu dəqiqə, bax, bu saniyədə Azərbaycan insanı bilsin ki, onun aldığı pensiya nəvəsinin, hətta oğlunun sabah yiyəcəyi süd pulusudur. Nə bilim, pampers pulusudur. Biz bu dəqiqə Azərbaycan olaraq gələcək nəslin büdcəsindən yeyirik, süfrəsindən oğurlayırıq. Bunu hamı bilsin. Ona görə belə xırda şeylərlə biz özümüzü aldatmamalıyıq. Biz deyərkən rəva görməməliyik özümüzə. İmkan verməməliyik ki, belə süni şeylərlə, süni gündəmlərlə, bizim dərdimizə toxunmayacaq məsələlərlə bizim vaxtımızı almasınlar. Bizim gecə-gündüz fikrimiz, zikrimiz olmalıdır ki, 21-ci əsrdə bizim dövlətimizin göstəriciləri, parametrləri, həyatımız nə dərəcədə mövcud dünyanın göstəricilərinə, standartlarına yaxındır. Bizi hara aparırlar bunlar? Və bir sülalə 50 il niyə görə bizim başımızda oturmalıdır? Bizim səsimiz, irademiz, mövqeyimiz olmadan.